Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Xəbər dairəsinə xoş gəldiniz. Avropa İttifaqı Şurasının prezidenti Şarl Miselqranada Avropa siyasətinin ictimasının Sammitdən sonra keçirilən brifinqdə jurnalistləri suallarını cavablandırıb. O, Ermənistan və Azərbaycan liderlərini oktyobrun sonunda Bruseldə keçiriləcək görüşə dəvət etdiyini bildirdi və hər iki tərəfin artıq danışıqlarda iştirak etməyə hazır olduqlarını təsdiqlədiyini vurğulayır. Avropa İttifaqı Şurasının prezidenti Şarl Misel Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanı oktyobrun sonunda Bruselə görüşə dəvət edib. Diplomatik mənbələrdən verilən məlumata görə görüş oktyobrun son həftəsində baş tuta bilər. Biz digər xəbərlərimiz Avropa İttifaqı Ermənistanı Azərbaycandan Ruminiyaya gedəcək enerji kabel layihəsinə qoşulmağa çağırır. Avropa Komissiyası Ermənistanı Azərbaycandan Ruminiyaya gedəcək Qara dəniz sualtı elektrik ötürücü xətti Qara dəniz enerji kabel layihəsində iştirak etməyə çağırır və İrəvana nüvə təhlükəsizliyində yardım vəd edir. Bu barədə İspaniyanın Granada şəhərində Avropa sammitli çərçivəsində Avropa Komissiyasının prezidenti Osralla Fonden Lena və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüşün yekunları üzrə imzalanmış birgə bəyanatda deyilir. Avropa Komissiyası Ermənistanın Qara dəniz enerji kabel layihəsi kimi regional layihələrdə iştirakını dəstəkləyəc. Avropa Komissiyası Ermənistana hava və nüvə təhlükəsizliyi sahəsində texniki yardım genişləndiriləcəyi sərhədə diqqət çatdırır bəyan etdi Azərbaycan ərazi bütövlüyü bir daha təsdiq olunub. Və regional kommunikasiyaların açıqlanması məsələləri toxunulub. Biz 1991-ci il Almatı bəyanatmasına əsaslanaraq və Ermənistan ərazisini 29.800 kvadrat kilometr, Azərbaycan və ərazində isə 86.600 kvadrat kilometr olduğunu anlayaraq həm Ermənistanın, həm də Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə Hörmət edilməsinin zəruriliyini bir daha təsdiq etdik. Biz həmçinin vurğuladık ki, regional kommunikasiyaların xəttlərinin açılması ölkələrin suverenliyinə və hüquqi siyasətinə tam hörmətlə, habelə bərabərlik və qarşılıqlı prinsiplərinə əsaslanmalıdır. Növbəti xəbərimiz Daxili İşlər Nazirliyinin hərbi qulluqçusu azad edilən ərazidə Minaya düşür. Oktyobrun 5-nə saat 17-də radilərində işğaldan azad edilən ərazidə Daxili İşlər Nazirliyinin daxili qoşumlarının riqlubçuluq xidmət vaxtı piyada əleyhinə minaya düşməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin ədbat xidmətindən bildirilir ki, 1999-cu il tərəfindən Adgözəlov minaya düşməsi nəticəsində ayağında xəsarət aldı. O dərhal xəstəxanaya çatdırıldı fəklə bağlı araşdırma aparılır. İdiya xəbərimiz Elçin Əmirbəyov deyir, Bakı və İran arasında hətta potensial vasitəçi kimi Parisə etibarımız 0-a bərabərdir. Bu gün Ermənistan və Azərbaycan arasında hətta potensial vasitəçi kimi Fransaya olan etibarımız 0-a bərabərdir. Buna Azərbaycan prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov: Fransanın hazırki siyasi rəhbərliyinin Ermənistana hədsiz dəstəyi elə bir vəziyyətə gətirinib ki, Azərbaycanda heç kim, hətta nəzəri cəhətdən Paris, Bakı və İran arasında münasibətlərin normallaşmasına kömək etmək üçün ən azı müəyyən qədər faydalı töhfə verə biləcək tərəf kimi qəbul etməyə hazır deyil. Əmilbəb əlavə edib ki, Parisin Erməni maraqlarını fədakarlıqla müdafiə etmək öhdəliyindən son açıq sübut Fransanın xarici işlər naziri Ketrin Kolonanın İrəvanla hərbi texnika əməkdaşlığı yeri keyfiyyət müstəfəsinə çıxarmaq, o cümlədən de facto müttəfiqinə silah və hərbi texnika tədarüklərinin başlaması olub. Fransanın bu cür düşüncəsiz addımı nəinki onun sülhməranlı kimi cilovluz ambislarını bıçaq çıxarır. Hərçəndin Elmanistanı Azərbaycanə qarşı yeni ölümcül təxribatlara və yeni təcavüzə sövq edərək regionu hərbi qarşıdurmanın yeni təhlükə səviyyəsinə çıxarır deyə Elçin Əmirbəyov yekunlaşdırıb. Bir digər xəbərimiz. Rusiya sülh məlumatlarının hüquqi statusu yalnız 2020-ci il bəyanatına əsaslandırdı. Onların missiyası yalnız atəşkər rejiminin qorunmasıdır ibarət idi. Bunu Rusiya prezidenti Vladimir Putin Balday beynəlxalq Diskussiya klubunun 20-ci illik toplantısı çərçivəsində keçirilən Peynar iclasında deyib. Onun sözlərinə görə Azərbaycan sülh məramlarının statusu ilə bağlı əlavə razılaşma imzalamaq məqsədə uyğun hesab etməyib və bunu ehtiyac da yox idi. Azərbaycan hesab edir ki, buna ehtiyac yoxdur. Azərbaycan Azərbaycansı hazır imzalamaq isə mənasız idi. Rusiyə sülh mərhabların missiyası atəşkəsən qorunmasını nəzarət etmək idi. Orada sülh mərhabların başqa hüquqları yoxdur, Rusiya prezidenti bildirib. Latemir Putin sözlərinə görə Ermənistan Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanındıqdan sonra Azərbaycan prezidenti İlham Əliyev ona bildirib ki, indi sülh mərhabların burada olması məsələsi yalnız iki tərəfin əsasında həll olunacaq. Çünki onlar məhz Azərbaycan ərazisində yerləşirlər. Təhəşürən Rusiya 15 il Ermənistana güzəştə getməyi və 5 rayonu Azərbaycanla qaytarmağı, 2 rayonu isə özündə saxlamağı təklif edib. Lakin onlar bundan imtina ediblər. Bu fikir Valday diskussiya forumunda çıxış edən Rusiya prezidenti Vladimir Putin səsləndirib. O qeyd edir ki, Ermənistan özü Qarabağ Azərbaycanın bir hissəsi kimi tanıyır. Qarabağ öz müstəqilliyini elan edərdi, onu heç kim, hətta Ermənistan da tanımayıb başmayaraq ki, qəribədir, artıq Ermənistan özü Qarabağ Azərbaycanın bir hissəsi kimi tanıyıb və bunu mətbuatdan öyrənmişəm deyə Putin bildirib. O qeyd edib ki, Rusiya Ermənistana xəyanət etməyib və Qarabağdakı Rusiya sülh məramalları yalnız atəş kəs rejiminin əməl olunmasına nəzarət etmək hüququ var. Be digər xəbərimiz. Qarabağın 3 rayonunda sülh məramallarının postları ləğv edilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qarabağ tərəflərinin keçmiş təmas xətti boyunca sülhveranların müvəqqəti müşahidə məntəqələri yığıldırılıb. Nazirlikdən bildirilib. Məlumata o da bildirilir ki, Rusiya Sühl Mərhələlər Konqretinin Qarabağ ərazisini təhsiladları yerinə yetirmək də davam edir. Qeyd edək ki, ləh verilən postlar Qarabağın əskərən, Ağdərə və Şuşa rayonlarında fəaliyyət göstərir. Sonuncu xəbəriniz Azərbaycan Respublikasının Xocalı rayonu Cütçü kəndində Amars Kəlbəcər rayonunun Rəngli kəndində Cängesər monastrları və Xankəndi şəhərində yerləşən bir kafedral və bir kilsə qorunur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Qarabağ İqtisadi Rayonuna daxil olan bütün rayonlarda maddi mədəniyyət nümunələri abidələrinin təhlükəsizliyi mühafizə polis əməkdaşları tərəfindən təmin edilir. Qeyd olunan ərazidə abidələrin mühafizəsi fasiləsiz olaraq diqqətdə saxlanılır.